Navimax sevdikleriniz daim yanınızda. Haftasını yazan bugünkü sualı sürücülərin yağışlı havada hüquq və vəzifələri ilə bağlıdır. Eyni zamanda piyadaların davranışı mövzusudur və sualımızı Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Polkovnik Leytenant Rövşən Tağıyev cavablandıracaq. Bildiyiniz kimi artıq qarşıdan qış fəsli gəlir və qış fəslinin özünə məxsus hava şəraiti olur və bu əsasən yağışla müşahidə olunan hava şəraitidir. Belə hava şəraitində bütün sürücülərimiz xüsusən diqqətli olmalıdırlar. Yol hərəkəti qaydalarına ciddi diqqət eləməlidirlər. Eyni zamanda sürət həddi. Baxın, bizim yağışlı havalarda ən çox qarşılaşdığımız yol nəqliyyat hadisələrində, istər maddi ziyan, istər xəsarətlə bağlı olan yol nəqliyyat hadisələrində ən problemli nöqtəmiz sürücülər tərəfindən sürət həddinə əməl olunmaması və yaxud da ki, nəqliyyat vasitəsinin yüksək sürət idarə olunmasıdır. Elektron tablolarda biz avtomatik olaraq təbii ki, sürət həddini aşağı salırıq. Ancaq siz də bizlə razılaşarsınız ki, hansı ki yol nişanı formasında qoyulmuş sürət həddini biz yağışlı havaya görə gedib dəyişə bilmirik. Ancaq hər bir sürücü hava şəraitinə, yol şəraitinə uyğun olaraq öz sürətini müəyyən eləməlidir. Yağışlı havalarda biz sürəti avtomatik aşağı salmalıyıq. Nəzərə almalıyıq ki, belə havalarda piyadalar da hansısa bir nöqtəyə tələsirlər və yaxud da ki, yağışdan qaçmaq üçün yolu biraz daha tez keçirlər və yaxud da ki, müəyyən olunmamış yerdən yolu keçirlər. Ona görə də biz şəhər daxilində sürət həddini nizamlasaq, mən elə düşünürəm ki, yol nəqliyyat hadisələrinin baş verməsini azalda bilərik. Xüsusən piyada vurma ilə bağlı hadisələri. Eyni zamanda piyadalardan da xahişim ondan ibarətdir ki, belə havalarda biraz daha məsuliyyətli olsunlar. Avtomobilin olmadığından tam əmin olduqdan sonra yolu keçsinlər. Və xüsusən əgər mümkün şərait varsa, belə havalarda bacardıqları qədər yola çıxmasınlar ki, bu hadisələr baş verməsin. Bir digər problemli məqam, baxın, bizdə səkilərimiz bir o qədər də böyük deyil. Və piyadalar səkidən hərəkət eləyəndə, yəni 1 metr, 1 metr yarımlıq səkilərdə hərəkət eləyəndə yolun qırağında hansısa bir su gölməsəsindən bizim sürücülər avtomobili elə formada idarə edirlər ki, orada hərəkət eləyən bütün piyadalar və yaxud da ki, avtobus dayanacağında duran bütün piyadalar islanırlar və bu formada onlar məcbur olurlar, avtobusa əyləşirlər və yaxud da ki, o formada işə getməyə məcbur olurlar. Ona görə də belə məsələdə bir balaca piyadalar da düşünək. Biz öz avtomobilimizdə rahat əyləşirik yağışlı havalarda, ancaq piyadalar məcburdurlar o yağışlı havada, soyuq havada küçədə hərəkət eləyərək, piyada hərəkət eləyərək iş yerlərinə getsinlər və yaxud da ki, hansısa bir işçiləri varsa onları həll eləsinlər. Ona görə də bir daha bütün sürücülərdən xahiş edərdim ki, belə havalarda sürücüləri, daha doğrusu piyadaları anlayışla qarşılayaq və onlara problem yarada biləcək hər hansı bir hərəkətə yol verməyək. Sürücülərimiz bir şeydə nəzər alsınlar ki, yol qırağında olan su gölməsələrindən keçərək hər hansı bir ticarət obyektlərini və yaxud da ki, piyadaları isladan sürücülər İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə 40 manat məbləğində cərimə ediləcəklər. Bunlar kameralar vasitəsilə də müəyyən olunur və o sürücülər daha sonra aşkar olunur və həmin o sürücülər barəsində inzibati xəta protokolları tərtib edilir. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.